Uşağı ki meçitə apardılar. Mənə meçitdə yuyan mənə müraciət elədi ki, bu uşaq döyülüb. Yəni bu idman döyü, iplə çıxdı, ay boynu qaldı altında, ay qoluq burxuldu. Yox, o döyü. Yayılan video həmin dövrdə çəkilən videodur. Bəzi iddialar var 2019-un videosu. Yox. Həmin o boynunun qırılması, həmin o boyun qırılmayıb orada. Boyun qırılmayıb. Bilmirəm siz o video baxmısınız, baxmamısınız. Bir də göstərə bilərəm sizə o videonu. Bir də göstərə bilərəm sizə o videonu. O videoda qəddarcəsinə, eysə belə ki, yəni mən birinci Qarabağ əlliyəm. Özüm birinci Qarabağ əlliyəm. Yəni döyüşlərdə də olmuşam. İştirak da eləmişəm. Hərbi quruculuqda birinci adamlardan biri olmuşam. Özüm zabitəm. Yəni o titullar qazanırsa, erməninin kürəyini vurub, məsələn, titul alıb, güya onu əllərində bayraq eləyib. O titul hər bir şəxs qazana bilər. İnsanlığı heç kim qazana bilmir. Sən həyatda hər bir şey ola bilərsən, insan ola bilməzsən. Mehman müəllimi əvvəllər tanıyırdınız. Yox. Bir də nəvəniz hansı idman növünə məşğul? Sambo, judo, hansı idman növünə? Kim? Nəvəniz hansı idman növünə məşğul? Judo. Oradakı valideynlər də mənə zəng eləyir ki, yəni siz, sizi çağırsalar harasa, bizi də aparın. Biz də öz, belə deyim də, öz balalarımızın haqqını tələb eləyə bilək ki, olmazdı sənin balan, yəni onun saçından yapışır, qaldırır, təpi ilə qarına vurur, təpi ilə belindən, başından. Yəni olmazdı sənin nəvən, olardı mənim balam. Yəni onlar da Qarabağ əllidir. Həmin uşaqların ikisinin atası Qarabağ əllidir. Mehman müəllimi necə, hardan tapmışsınız? Bir də uşaq özü, uşaq özü o məktəbdə oxuyurdu mu? Yox, uşaq hazırlığa gedir. Onun birinci sinifi 6 nömrəli məktəbə gedir. Həmin zaman, o döyülən zaman qardaşı da yanında olub. O da judoya gedir. Yəni, onu uşağa deyəliyəndə uşaq dedi ki, o bizə qorxutdu ki, bir biz ağzımızı açsaz, yəni siz də bu kökdə olacaqsınız. Bax, belə bir deyilə,